Salam əziz dostlar, Publikas kanalının izleyicilerini salamlayıram. Bugün əsas məsələ, təbii ki, ölkənin gündəmi və bizim üçün ən maraqlı məsələlər Dağlı Qarabağda baş verən proseslərdir. Biz Dağlı Qarabağda baş verən son hadisələr haqqında danışacağıq, bunu şərh etməyə çalışacağıq. Bugün hazırda Ermənistan İnformasiya Məkanında əsas xəbər, əsas müzakirə mövzusu ermənilərin Kəlbəcərdə yerləşən Xudabəng manastırına buraxılmamasıdır. Daha doğrusu, buraxılması ilə bağlı şərtlərin dəyişməsidir. İnformasiya belədir ki, Xan kəndindən gələn müəmmilik qrup manastıra getmək istəyiblər. Təbii ki, Rus sülhənlərindən müşahidə ilə. Lakin Azərbaycan hərbisləri onların qarşısını kəsir və qeyd edirlər ki, öncədən məlumat verilməlidir. Hazırda bu manastıra ərazisində daxil ola bilməzlər. Hətta 3 saat yaxın, ermənilər 3 saat yaxın ərazidə icazə almaq üçün gözləyiblər, amma nəticə olaraq Azərbaycan hərbçilərinin dediyi olur. Bu niyə görə diqqət çəkir? Çünki bundan öncəki proses, yəni son bir həftə, təxminən bir həftə, 10 gün bundan qabağa qədər orada ermənilər Rus sülh məramlarının müşahidə ilə rahat şəkildə gəlib gedərdilər manastıra. Bəzən bizim Azərbaycan cəmiyyətində qıcıq yerlərdən xoş gəlməz hallar baş verərdi. Bunun dəyişmə səbəblərini də danışacağam. Amma əvvəlcə ermənilərin Xudabəng manastırına niyə bu qədər önəm verdiyini və son vaxtlar, yəni 10 noyabr razılaşmasından sonra, daha doğrusu müharibənin başa çatmasından sonra nəyə görə Xudabəng manastırına intensiv şəkildə gəlməsi maraqlıdır. Burada iki səbəb var. Birincisi, Ermənistan, yəni ermənilər bu kilsənin erməni kilsəsi, Qriqoryan kilsəsi olduğunu göstərməyə cəhd edirlər. Halbuki, bu kilsə Alban kilsəsi olub, tarixi Alban kilsəsi olub. Kilsənin tarixına baxdığıda necə erməniləşdirildiyini aydın görünür. Deməli, 1830-cu ildə Çar Rusiyası Alban kilsəsinə, Alban xristiyan icmasını ümumiyyətlə ləğv edir və bu həmin manastır, Xudabəng manastırını Qriqoryan, erməni Qriqoryan kilsəsinə birləşdirir. Məsələ odur ki, ermənilər həmin dövrdən sonra Xudabəng manastırını erməniləşdirilməsi üçün kifayət qədər addımlar atdılar, orada tarixi dəyişdirdilər, bununla bağlı kifayət qədər faktlar, görüntülər var. Artıq müharibənin başa çatmasından sonra kilsənin belə deməmişsə, əsl sahibləri, gerçək sahibləri, Alban Udin icması, xristiyan icması qayıtdı ora. Amma bunun fonunda Azərbaycan tərəfi ermənilər üçün həmin manastırda ibadət etmək imkanı tanıyır. Çünki Azərbaycan tolerant ölkədir, bu tarix boyu belə olub, hətta düşmən olsa belə, biz hər kəsin, Azərbaycan dövlət olaraq, hər kəsin dini etiqad azalığına hörmət edir. Amma maraqlıdır ki, ermənilər məhz Azərbaycanın xoş niyyətindən su istifadə edərək intensiv hala gətirdi. Qeyd etdim ki, burada əsas birinci səbəb həmin manastırın erməni kilsəsi, erməni kilsəsi olduğunu dünyaya göstərməkdir. Onu da qeyd edim ki, Ermənistan da faktiki olaraq Azərbaycana qarşı, yəni müharibə dövründə və müharibədən sonraki dövrdə xristiyan dini üzərindən, yəni məsələ sivilizasiya üzərindən yanaşırlar və çalışırlar ki, beynəlxalq səviyyədə dünya ölkə xristiyan icmasını, xristiyan dünyasını Azərbaycana qarşı birləşdirsinlər və bu müharibəni Dağlı Qarabağ müharibəsinin xristiyan-islam iki sivilizasiyanın toqquşması kimi göstərsinlər. Bu cəhdlər var, bu cəhdlər edilir. Təbii ki, istədiklərinə nail ola bilmirlər, amma bu prosesin, yəni bu cəhdlərin fonunda manastıra səfərlərin intensivləşməsinin səbəbi, əsas səbəbləri biri budur. Amma ikinci səbəb və burada diqqət üçün detallardan biri odur ki, Xankəndindən Kəlbəcərə gəlirlər ermənilər və yaxud da ki, digər ermənilərin yaşadığı digər ərazilərdə. Maraqlıdır ki, müharibəyə qədər, yəni işğal dövründə ermənilər həmin manastıra çox da önəm verməz. Və sual yaradır, necə olur ki, müharibədən sonra bu səfərlər intensivləşdi? Qeyd etdiyim kimi, birinci səbəbi qeyd etdik. İkinci səbəb də olur ki, yəni istisna deyil ki, burada hər hansı bir təxribat planları da ola bilər. Yenə bu məsələni anlamaq üçün erməni kilsəsinin tarixına baxa bilərik. Bilirik ki, tarix boyu erməni kilsəsi siyasi yuva, siyasi məkan olub. Yəni bu Qriqoryan kilsələri xristiyan icmasında həmişə xüsusi dindən daha çox siyasi fəaliyyəti ilə seçilib. Hətta 1988-ci ildə separatizm, Dağlı Qarabağ separatizm başlayanda kifayət qədər faktlar var ki, erməni kilsələrində silahlarının silah-sursatının saxlanılması, yəni ideoloji işlə yanaşı
farklı praktiki işin de orada hayata geçirilmesinden faktları var. Bu kontekstte hesap etmək olar ki, yani istisna deyil ki, ermənilərin səfərlərin intensivləşməsinin səbəblərindən biri də Xudavəng monastirində hər hansı bir təxribatın törədilməsidir. Belə bir təxribatın törədilməsi nəyə səhv edə bilər? Yenə birinci səbəb, yəni bu iki səbəb bir-birinin davamıdır. Birinci səbəbə qayıdırıq. Dünyada məsələn, yəni Dağlıq Qarabağda baş verən müharibəni Xristiyan-İslam toqquşması kimi göstərməyə çalışırlar. Amma belə cəhdlər dünyanın diqqətində istədikləri effekt yaratmır, istədikləri nəticəni əldə edə bilmirlər. Belə bir dünyanın diqqətini bura daha çox cəlb etmək üçün məhz Xudavəng monastırında hər hansı bir təxribatın ola bilməsi, yəni baş verməsi ermənilər üçün kifayət qədər əsaslar yaradacaq, onlara sərf edəcək. Bu kontekstdə, yəni, bu səbəbləri arada qoyduqda elə bir təxribatın ola bilmə ehtimalı da istisna deyil. Azərbaycan tərəfi Xudavəng monastırına, ermənilərin səfərləri ilə bağlı şərtləri dəyişdirdi. Artıq məlumatlar var ki, səfər edəcək ermənilərin adları və konkret sayıları göstərilməlidir. Bu, məhz Azərbaycan dövlətinin ola biləcək təxribatlara qarşı önləyici addım hesab oluna bilər. Nəticə olaraq, Ermənistanın Xudavəng monastırı üzərindəki planları budur. Lakin Azərbaycan dövləti məhz belə bir təxribat risklərinə qarşı önləyici addımlar atdı. Bu bizə imkan verir ki, həmin ermənilərin təxribatçı olub-olmaması, müharibədə hansı şəraitdə iştirak etməsi və yaxud da Ermənistan xüsusi xidmət orqanlarının nümayəndəsi olub-olmamasını dəqiqləşdirməyə imkan verəcək. Bütün bu proseslərin fonunda diqqət çəkən məqamlardan biri də Azərbaycan tərəfinin şərtlərini diktə etməsidir. Çünki məhz Xudavəng monastırına gələn ermənilər yanlarında Rus hanımları var idi. Və biz qeyd etdiyim kimi 10 gün bundan öncəyə qədər müşahidələrimiz bu idi ki, Rusiyalı sülh məlumlar erməniləri istədikləri yerə aparır, istədikləri yerə gətirirdilər və bəzən Azərbaycan cəmiyyətində də bu suallar, bu qıcır yaradır və belə bir suallar, haqlı suallar yanır ki, niyə bunu qarşısı alınmır? Xudavəng monastırına səfərin şərtlərinin dəyişdirilməsi artıq Azərbaycan tərəfinin baş verənlərə müdaxiləsi hesab oluna bilər. Azərbaycan tərəfinin diktə etməsinin əsas səbəblərindən biri Türkiyə-Rusiya birgə monitorluq mərkəzinin fəaliyyətə başlamasıdır. Bildiyimiz kimi bu monitorluq mərkəzi 30 yanvarda fəaliyyətə başladı. 30 yanvardan sonra ki prosesdə iki məqam, iki hadisə diqqət çəkir. Birincisi, Fransalı jurnalistlərin Ermənistan icazəsi ilə Xankəndə gəlmək istəyi, lakin gəlmək istəyidir. Lakin onlar Laçın dəhlizində saxlanılıb və onlara bildirilib ki, bu Azərbaycan torpağıdır. Yalnız bu bölgəyə rəsmi Bakının icazəsi ilə daxil ola bilərsiniz. Bu haqda Ermənistan rəsmiləri etiraf etməsələr də Ermənistan informasiya məkanında kifayət qədər tutarlı, dəlilli məlumatlar var. Bu o deməkdir ki, Matil Mərkəzinin başlamasından sonra bölgədə şərtlər dəyişdi. Yəni Azərbaycan tərəfi indiyə qədər dediyi şərtini yerinə yetirir. Hansı ki, bu şərt odur ki, xarici vətəndaşlar Dağlıq Qarabağ bölgəsində yalnız rəsmi Bakının icazəsi ilə daxil ola bilərlər. Bu birinci hadisə. İkinci hadisə məhz Xudavəng monastırına səfərlərin şərtlərinin dəyişməsidir. Qeyd etdiyimiz kimi, əvvəl bunu daha rahat formada edirdi, daha asan formada edirdi ermənilər. Yəni, əllərin qollarını sallayıb gəlirdilər, gedirdilər, bəzən xoşgəlməz hallar da yaşanır orada. Amma Azərbaycan tərəfinin son hadisə göstərir ki, Azərbaycan tərəfi qaydaları dəyişdirib və bundan sonra ermənilərin o cümlədən onların arxalandığı Rusiya sülh məmurlarının öz fəaliyyəti, daha doğrusu öz başına fəaliyyəti məhdudlaşır. Bu iki hadisə göstərir ki, birgə monitor mərkəzinin fəaliyyətə başlaması bölgədə şərtləri dəyişdirdi. Bu həm də o deməkdir ki, Azərbaycan cəmiyyətində açıq qalan sualların cavablarını tapmaq üçün bəzən zamana ehtiyac var. Hansı ki, biz monitor mərkəzinin fəaliyyətə başlamasına qədər keçən 2 ay müddətində məsələ monitor mərkəzinin fəaliyyətə başlayıb-başlamayacağı haqqında da suallar verildi. Amma faktiki göstərir ki, fəaliyyətə başlandı. Dağlıq Qarabağda baş verənlər Azərbaycanın daxili məsələsidir. Rusiya-Türkiyə birgə monitor mərkəzinin fəaliyyətə başlaması fonunda baş verən son iki hadisə göstərdi ki, Azərbaycan Dağlıq Qarabağ, yəni öz torpağında Rusiya sülh məmurlarının funksiyasından kənar fəaliyyət, o cümlədən ermənilərin Azərbaycanın maraqlarından kənar fəaliyyətinə icazə vermir və bundan sonra da verməyəcək.